Evdə ən təhlükəli cihaz budur, amma hamı bundan istifadə edir. Bəli, bu traynik dediyimiz üçlü cəryan bölücüsüdür. Problem bundadır ki, biz onun üzərinə hər şeyi qoşuruq. Ütü, qızdırıcı, çaynik və sair bu kimi cihazlar. Bu cihazların istifadə etdiyi ümumi elektrik gücünü hesablasaq, təqribən 4000-5000 wattdır. Bizim istifadə etdiyimiz uzadıcı və ya üçlü cəryan bölücüsü isə çox istifadə olunanı ümumilikdə təqribən 2500-3500 wattlıq olur. Bu həddi aşdıqda naqillər birləşmə yerlərindən qızmağa başlayır. İzolyator və ya plastiklər əriyir. Bu isə qısa qapanma və yanğına səbəb olur. Ən təhlükəlisi də odur ki, üçlüyə üçlü qoşmaq bu riski bir neçə qat artırır. Bəs biz nə etməliyik? Ütü, qızdırıcı, çaynik kimi güclü cihazları birbaşa olaraq divarda yerləşdirilən elektrik yuvasına qoşmalıyıq. Uzadıcı və ya üçlü cəryan bölücüsündən istifadə edərkən üzərində olan maksimal gücə fikir verməliyik. Ucuz və nazik kabelli uzadıcılardan uzaq durmalıyıq. Unutmayın ki, yanğın ani baş verir və gələrkən xəbər vermir. Evinizi riskə atmayın. Bu məlumatı paylaşın ki, başqaları da xəbərdar olsun.